videoya baxmamışdan öncə kanala abunə ol və videoları bəyənin. Qaxda evdə yanğın hadisəsi baş verib. Qax TV-nin Fövqəladə Hallar Nazirliyinin saytına istinadən verdiyi xəbərə görə rayonun Zəyəm kəndində ümumi sahəsi 88 kvadrat metr olan kürsülü bir mərtəbəli və aynabənddən ibarət evin yanar konstruksiyaları yanıb. Yaxınlıqdakı tikililər yanğından mühafizə olunub. Yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb.